Salam hörmətli izləyicilər, sabahınız xeyirli olsun. Dekabr ayının 15-də səhər-səhər TV kəndi həndəvərində Pənahalı yolunda marşrut gözləyərkən bu videonu çəkirəm. Ayımız bugün 14 gecəlikdir. 14 gecəlik ay sənə qurban. Hələ hava qaranlıqdır. Saat 6-dan biraz geçib. Maşınımız da gözlərim bərəldib baxır mənə tərəf. Kameramız elə də yaxşı video çəkə bilməyəcək. Heç çəkə bilmir. Hər tərəf qapqaranlıq. Kənddən gələn işıq sayrışımlarını qeyd edir. Bəlkə bir də dağda yağan qarın əksi düşə videomuza. Elə ən yaxşısı ayı qeyd eləməkdir. Heç olmasa bu istiqamətdə Qaradağın silueti görsənir. Hava çox soyuq, bu təpədə də həmişə sazaq olur, lap soyuqdur. Bir dayanacağa ehtiyacımız var. Salamat qalın.